Bari burada birleşecek. Hər vaxtınız xeyir əziz tamaşaçılar. Hər həftə yenə də ölkə gündəminin yadda qalan mövzularla sizin qarşısına çıxır. Beləliklə bu həftə bizim baxış bucağımıza düşən mövzular bunlardır. Qoca qitənin qoca xəstəliyi. Avropalı deputatların Azərbaycana qərəzinin əsl səbəbləri. Sənə kim ixtiyar veribsən? Azərbaycanda seçim taleyini həll etmişdir. Avropa parlamentindən ekskluziv görüntülər və müsahibələr Space TV-də. Qadağaları pozma hərisliyi. Bu problemi necə həll edək? İçmişəm, yaxşı eləmişəm. Keyfiyyətsiz məhsullarla rastlaşanda haraya üst tutaq? Məhz bu qapıdan çıxıb və bir daha geri qayıtmayıb. O qızları tapın, hər həftə qaçan qızların iziylə. Mağazalara niyə yalnız satıcı qızlar tələb olunur? Və onları bağışlamaq olarmı? Uşaqları küçəyə atan analar haqqında xüsusi reportaj hər həftədə. Buraxılışa başlamamışdan əvvəl mən tarixi bir günlə əlaqədar Azərbaycan xalqını təbrik eləmək istəyərdim. Bu 20 sentyabr əsrin müqaviləsinin imzalanması günüdür və Azərbaycanın inkişafında çox vacib rol oynayıb bu tarix. Və beləliklə buraxılışımıza keçirik. Mən dünyanın daha yaxşıya doğru dəyişəcəyinə inanmıram. Amma inanıram ki, dünyanı bundan da pis hala salmaq mümkün deyil. İndi bu sözləri deyən aqil insanın necə deyərlər atasına rəhmət oxumaq lazımdır. Həqiqətən də dünya indi ən ağır günündədir. Vəhşilik, müharibə, faşizm və irqi ayrı-seçkilik. Ən əsası isə ədalətsizlik. Bəli, tam bir gül çələngi, amma tikanlı güllərin çələngi. Səhv etmirəmsə, bunu da bir şair deyib. Gülə su vermək ədalətdir, tikana isə zülüm. Təcavüz və vəhşilikdən savayı inkişaf anlayışı olmayan Ermənistan hakimiyyətini biz tikana bənzətməyə nə edək? İndi də bu tikana su töküb bizə zülm edənlər haqqında danışacaq. 27 November Avropa Parlamentinin çıxardığı qərəzli qərar hələ də ölkənin siyasi gündəminin ən çox müzakirə olunan mövzusudur. Səbəbi bir daha təkrarlayım, Azərbaycana qarşı heç bir çərçivəyə sığmayan ədalətsizlikdir. Elə Avropalı, əslən fransız olan filosof Michel de Montaigne'in dediyi kimi, ədalətin olmadığı yerdə əxlaq da yoxdur. You want the referendum, so you're in the only position of the only political leader in Greece. Beləliklə, Azərbaycanın növbəti dəfə hədəf seçən Avropa Parlamentinin əxlaq böhranı və mənəvi xəstəliyi haqqında. Özü də teleməkanda ilk dəfə məhz Space TV-nin çəkdiyi ekskluziv video kadrlar və müsahibələrlə. Həllilik hadisələri qabaqlamayıb, ardıcıllığa riayət edəcəm. Avropa Parlamenti, necə deyərlər, bütün çərçivələri keçmişdir. Milli Məclis bu həftə keçirilmiş növbədən kənar xüsusi iclasında sərt qərarlar qəbul etdi. Qərara görə prosedur dövründə Milli Məclisin nümayəndə heyəti Avronest Parlament Assambleyasının tədbirlərinə qatılmayacaq. Qərarda həmçinin Avropa Parlamentindən tələb edilib ki, konkret cinayət əməllərini siyasiləşdirməklə Azərbaycanın məhkəmə sisteminə təzyiq göstərmək cəhdlərinə və hələ keçirilməmiş parlament seçkilərlə bağlı qərəzli çağırışlar edilməsinə son qoysun. Azərbaycanlı deputatların haqlı arqumentləri var. Avropa Parlamenti müstəqil bir ölkənin daxili işlərinə qarışır. Nə bilirsiniz Azərbaycanda seçkilərin nəticəsi necə olacaq? Xalqın əvəzindən, Azərbaycan xalqın əvəzindən mən müraciət edirəm Şulsa Lunaçik. Sənə kim ixtiyar veribsən? Azərbaycanda seçim taleyini həll edirsən. Bu cinayətkarcasına Avropanı və elə Avropada yaşayan xalqların və millətlərin maraqlarına yönəlik bir məsələdir. Qəribədir ki, Azərbaycan parlamentini bu qərara görə qınayanlar da oldu. Əlbəttə, biz Avropaya aid olub, Avropalı olaraq azad şəkildə fikrimizi bildirə bilərik. Amma ortalıqda ki, ədalətsizlik var və bu ədalətsizliyi bizə edənlər Avropanın bir sıra siyasi qurumları, obrazı desək, müstəqil Azərbaycana dizlərinin üzərində yaşamağı təklif edirlər. Amma təəssüf ki, onlar hələ də dərk etmirlər ki, biz belə yaşamaqdansa ayaqlarımızın üstündə ölməyi seçərik. Bu dünyada bircə gün azad yaşamaq 40 il boyunduruq altında sürünməkdən daha üstündür. Dizləri üzərində yaşamağa öyrəşmişlər isə başqalarıdır. Maraldır, bu kadrlara Avropa Parlamentinin üzvləri nə qədər baxmalıdırlar ki, nəhayət türklər demiş, kəndilərinə gəlsinlər və Ermənistana qarşı qətnamə qəbul etsinlər.
Min bir işgəncə verərək Dilqəm Əskərov və Şahbaz Quliyevi girov kimi saxlayan Ermənistanı axı niyə Avropalı ədalət keşikçiləri sorğu-suala çəkmir və ya həyatı üçün ciddi təhlükə yaradan Ermənistan hakimiyyətindən qaçıb ailəsi ilə birlikdə Azərbaycana sığınan Ermənistan Milli Azadlıq Hərəkatı Təşkilatının rəhbəri Van Martirasyanın məsələsi Avropa Parlamentinin gündəminə ümumiyyətlə gələcəyimi? Hücum nəticəsində mən, yaşlı anam və 2 yaşlı oğlumun gözü qarşısında vəhşicəsinə döyülmüşəm. Nəticədə hamilə həyat yoldaşım uşağımızı itirib. Əziz dostlar, bu suallara cavab axtarmağı dəyməz. Çünki bunun cavabı bizə hələ 3 ay əvvəl Azərbaycan Böyük İdman Yarışı Avropa oyunlarına ev sahibliyi edəndə məlum idi. Çünki özlərinə demokrat deyən bəzi Avropalı deputatların maskaları məhz həmin vaxt cırılmışdı. Azərbaycanda keçiriləcək birinci Avropa oyunları ilə bağlı Avropa Parlamentində iyunun 10-da xüsusi müzakirələr keçirildi. Bəli, məhz həmin tarixdə SpaceTV olaraq biz Avropa Parlamentinə daxil olduq və eksklüziv çəkilişlərə imza atdıq. 1952-ci ildə Avropa Kömür və Polad Birliyi kimi yaranmış və 57-ci il Roma müqaviləsindən sonra özünü Avropa Parlamenti adlandıran qurum əvvəllər Avropalılar arasında ciddi orqan kimi qəbul olunmayıb. 70-ci illərdə hətta Avropa Parlamentinin adı gələndə deyirdilər ki, öz qoca babanı göndər orada otursun. Üstəlik son illər Avropa Parlamentinin müxtəlif ölkələrlə bağlı qəbul etdiyi qətnamələr bu qurumun müstəqilliyinə və obyektivliyinə ciddi şəkildə kölgə salıb. Məlumdur ki, Avropa Parlamentinin deputatlarının sayı 751 nəfərdir. Bəs təəccüb doğuran məqam bilirsiniz nədir? Azərbaycanla bağlı müzakirələrdə və səsvermədə bu deputatlardan cəmi 50-60 nəfəri iştirak edir. Yəni, 751 nəfərin yerinə cəmi 50-60 nəfər səs verir. Gülməli olsa da bu bir faktdır. Özü də bu qərəzli münasibəti digər Avropalılar da bilir. Bunu etiraf da edirlər. Bizə müsahibə verən Fransanın nüfuzlu senatorlardan biri André Reichardt kimi. Avropa Parlamentində təəssüf ki, deputatlar öz səlahiyyət çərçivələrini aşaraq digər bir ölkənin daxili işinə qarışmaqla məşğul olurlar. Görünür, Azərbaycanın artan inkişafı, ictimai-siyasi sabitlik, beynəlxalq tədbirlərin keçirilməsi, xüsusilə birinci Avropa oyunlarının yüksək səviyyədə hazırlanması sizi istəməyən qüvvələrdə qıcıq yaradır. Azərbaycan hatta müxtəlif xoşa gəlməz, qeyri-obyektiv fikirlər, rəylər, qərarlar qəbul edirlər. Sual olunur. Böyük idman yarışı keçirən Azərbaycana bu dırnaqarası Avropalıların qeyri-sağlam münasibəti haradan yaranır? Axı əsrlərdə dünyaya əsil zadəlik və mədəniyyət dərsi keçən Avropa indi bu dəyərlərini niyə yerə çırpır? İdman sağlamlıq və müsbət həyat tərzi deməkdir. Bəlkə buna etiraz edən Avropalılar xəstələniblər. Görünür, Prezident Administrasiyası rəhbərinin müavini Xarici Əlaqələr Şöbəsi müdiri Novruz Məmmədov Avropa Parlamentinə təsadüfən belə diaqnoz qoymayıb. Bəlkə bu qurum həqiqətən də siyasi klimaks keçirir. Bu böyük idman yarışına ev sahibliyi edən müstəqil Azərbaycana qarşı qəzəb, qərəz və ya sadəcə qısqanclıqdır. Suallarımızı ilk olaraq elə bizim əleyhimizə verilən qərarları dəstəkləyən deputatlara ünvanladıq. Amma gözlənildiyi kimi onlar suallarımıza konkret cavab verməkdən qaçdılar. Amma bu deputatların fərqli düşünən həmkarlar da var və onların da sayı az deyil. Yada salaq ki, son qərəzli qətnamənin qəbulu zamanı 200-dən çox deputat bu sənədə etiraz etmişdi. Onların bir qismi ilə biz elə 3 ay əvvəl görüşmə imkanı qazanmışdı. Azərbaycanı qaralamaq üçün ən müxtəlif vasitələrə əl atıldı. İndi də eyni vəziyyət Bakıda keçirilən birinci Avropa oyunları ərəfəsində yarandı. Demokratiya hüquq müdafiəçiliyi pərdəsi altında gizlənib. Belə bir möhtəşəm idman yarışını kiçiltmək, Azərbaycanı mümkün qədər qara rəngdə təsvir etmək məncə düzgün addım deyildi. Bütün bunlar əlbəttə demokratiyanın beşiyi adlandırılan Avropanın deputatlarına yaraşmayan qərəzli mövqedir. Hər halda onlar da indi başa düşdülər ki, bu cəhdləri heç bir nəticə vermədi və biz iyunun 12-sindən 28-inə dək böyük bir bayrama ev sahibliyi etdik. İndi də onlar Azərbaycanla parlament seçkiləri ərəfəsində yenidən aktivləşiblər. Amma görünən odur ki, bu dəfə də onların bu cəhdi istədikləri nəticəni verməyəcək. Bu baxımdan tədris ilinin başlanması münasibəti ilə məktəb açılışında iştirak edən Azərbaycan prezidentinin söylədikləri fikirlər də elə həmin Avropalılara ciddi mesajdır. Görünündə Avropada hansı dəhşətli hadisələr baş verir? Yazıq insanlara qarşı. Müharibədən qaçan insanlara qarşı, qaçqınlara qarşı hansı işgəncələr verilir? Budur mu Avropa dəyərləri? Budur mu uzun illər bəyan etdikləri prinsiplər? Bəs hardadır toleranslıq, hardadır multikulturalizm,
xeyrxahlıq, mərhəmət haradadır? Biz bunu görmürük. Nəyi görürük? Ədavət. Dini zəmində, milli zəmində ədavət, ayrı seçkilik, diskriminasiya, ksenofobiya, islamofobiya, faşizm, irkçilik. Budur mu o dəyərlər ki, bəziləri bizdə də tətbiq eləmək istəyir? Belə dəyərlər bizə lazım deyil. Qoy özləri üçün qalsın. Qadağaları pozma hərisliyi. Bu problemi necə həll edək? İçmişəm, yaxşı eləmişəm. Keyfiyyətsiz məhsullarla rastlaşanda haraya üst tutaq? Məhz bu qapıdan çıxıb və bir daha geri qayıtmayıb. O qızları tapın, hər həftə qaçan qızların izi ilə. Mağazalara niyə yalnız satıcı qızlar tələb olunur? Və onları bağışlamaq olarmı? Uşaqları küçəyə atan analar haqqında xüsusi reportaj hər həftədə. Kənardan gələn ədalətsizliyə cavab vermək üçün gərək biraz güclü olaq. Güclü olmaq üçün isə gərək qaydalara, qanunlara riayət edəsən. İndi danışacağımız sahədə qaydalara saymazlayana yanaşan sonda həyatı ilə də vidalaşa bilər. Söhbət piyadalar və nəqliyyat vasitələri üçün qaydalardan, ümumiləşdirsək, yol mədəniyyətindən gedir. Bu həftə Sumqayıt yolunda baş verən hadisəni əminəm ki, gördünüz və çox ciddi narahatçılıq keçirdiniz. Sahədə insanların günün günorta çağı ölümünə və yaralanmasına səbəb olan sürücü əgər qaydalara riayət etsəydi, qorxa-qorxa qeyri-qanuni fəaliyyət göstərməsəydi, indi biz bu ağır qəza haqqında bəlkə də heç danışmayacaqdıq. Ortaqda olan əsas sual isə odur ki, axı niyə həm sürücülərimiz, həm də piyadalarımız qadağaları pozma hərisliyi var? Görək, həmkarımız İsmail Fətəliyev bu suala cavab tapa bilibmi? Bu kadrlar elə Sovet dövründə lentə alınan və cəmiyyətdə müxtəlif rezonansı səbəb olan Mozalan satirik kinojurnalın seriyalarından biridir. Burada o vaxt milis adlandırılan yol polis əməkdaşı nə qədər vətəndaşlara yeraltı keçidlərindən istifadə etməyi və qadağan olmuş yerlərdən keçməməyi az qala xahiş etsə də heç kəs buna məhəl qoymur. Bunun səmərəsiz olduğunu anlayan əməkdaş sonda bir eksperimentə əl atmağa qərar verir. Baxışdan buna baxan tamaşaçı gülümsəsə də, əslində üstündən 10 illər keçsə də, yollarda, xüsusilə piyadalar üçün yol nişanlarına, ümumilikdə yolu keçmə qaydalarına münasibət dəyişməyib. Vətəndaşlarımız indi də yolu harda istəyir keçir. Baxmayaraq ki, bunu edən piyada 20 manat cərimə edilir. Görünür, hətta sərt cərimələr belə piyadaların yumşaq desək vecinə deyil. Belə tezdir də. Hə? Tezdir də. Mən də indiyənə qədər maşın durmuyor, qorxmuyor mənə. Yəni, mütlə gərək olsun sonra. Yəqin. Müsahiblərimiz zarafatçılı olsa da, acı statistika heç də gülməli deyil. Uzağa getməyik, elə bilik günü 5 piyada yol nəqliyyat hadisəsinin iştirakçısı olub. Və təəssüflər olsun ki, aralarında həm ölü, həm yaralılar da var. Bəs bu kimi eytimatsızlıq və biganəlik halların 10 illərdir ki, davam etməsinin səbəbi nədir? Burada üç məqamı xüsusilə vurğulamaq lazımdır. İlk növbədə insanların yol nəqliyyat qaydaları haqqında bir xəbər olması. Dövlət yol polisi öz növbəsində bu sahədə kifayət qədər maarifləndirmə işlərinin aparıldığını deyir. Özdə bu işlər həm televiziya, həm internet, hətta mobil telefonlara ismarıc göndərilməsi şəklində həyata keçirilir. Amma görünür, bu belə kifayət eləmir. İkinci amil psixoloji məqam. Belə ki, lap qədim zamanlardan insan qadağalara meylli olur. İstər Adəm peyğəmbərin qadağa olunmuş alma ağacından nemət dərməsi olsun, yaxud müasir yeniyetməyə, alkoqol içməyə, siqaret çəkmə kimi qadağalar qoyanda. Mütəxəssislərin qənaətinə görə qadağaları pozmaq meyilli uşaqlıqdan gəlir. Psixoloq deyir, şuuraltı qıcıq mexanizmi insanın qadağa qoyanla mövqe yarışına çıxmağa sövq edir. İnsanlar o çərçivəyə girməyə xoşlanmırlar, o çərçivəyə qarşı çıxırlar, aqressiya göstərirlər. Bir də insanlarda, hər bir insanda biraz qisasçılıq mexanizmi var və o qisas aldıqca, yəni özünə məxsus şəkildə zövq almağa başlayır, o zövqdən həzz alır artıq. Bax, o mərhələni insanlar yaşadıqda təbii ki, qaydaları pozmağa meyillənirlər və qaydaları pozduqda belə özlərini danlamırlar. Çünki onlar həmişə şuuraltı olaraq düşünürlər ki, o insan belə deməsəydi, mən bu qaydanı pozmazdım. Psixologun bəhs etdiyi aqressiya üçüncü məqam olan ailə tərbiyəsi ilə də sıx bağlıdır. O aqressiya ki, hətta səhv addım atandı belə üzə çıxartmağı unutmuruq. İçmişəm, yaxşı eləmişəm. Siz nə vaxtınız keçirsiniz belə? Biz
jurnalistik de bizim de işimiz bu. Allah sizin işinizi ağır eylesin. Mesela ağır cezalar alsın. Yani... Abiden aksakalların genç nesile örnek olmalarına ve ister emelle, isterse meseleyle destek olmasına öyleşmişik. 67 yaşlı bu aksakalımız bu vəziyyətdə belə özünü bu cür aparması en azı anlaşılmazdı. Ve biz gençlerde məyusluq yaradır. Ki sərxoş halda maşını idare edemek... Yani... Yaxşı edirəm, işmişəm, keyfimdən gəldim. Belə sizi kimi adamlar mənə belə hoş gəlmir. Onu sizə görə işləyirəm, sizlərə görə. O kişinin dediği sözlər düzgün hərəkət deyil. O necə yəni mən əcəb eləyirəm, mən yaxşı eləyirəm, belə sürürəm. Hansı ölkədə yaşayırsan be? Dərəbəylikdir bəyəm. Belə şeylər yaraşmaz, onun axsasına yaraşmaz, nə də bizim xalqımıza yaraşmaz bu. Bizim deyəcəyimiz odur ki, hər yerdə inkişaf qaydalara riayət etməklə başlayır. Qaydaları pozanda həm ətrafdakılara pis nümunə oluruq, həm də gülüş mənbəyinə çeviririk. Ən əsası isə qaydaları pozanda həyatımızın sonu ola bilər. Gəlin bu sonu yaxın etməyək. İsmail Vətəliyev, Bəhruz Abbasov, Xəyam Əzimli, Hərəfdə. Keyfiyyətsiz məhsullarla rastlaşanda haraya üst tutaq? Məhz bu qapıdan çıxıb və bir daha geri qayıtmayıb. O qızları tapın, hər həftə qaçan qızların izi ilə. Mağazalara niyə yalnız satıcı qızlar tələb olunur? Və onları bağışlamaq olarmı? Uşaqları küçəyə atan analar haqqında xüsusi reportaj hər həftədə. Qaydalara riayət etmək hamının borcudur. Həm alıcının, həm də satıcının. Amma bizim mətbuat olaraq rastımıza çıxan ən ciddi qüsur satıcılarla bağlı olur. Daha doğrusu, bu və ya digər mal və ya xidməti satan şirkət və ya mağaza ilə gedirsən, hansısa məhsul alırsan, ilk baxışda problem olmur. Amma evə gələndə məlum olur ki, ya mal ya məhsulun vaxtı keçib, ya da hansısa qüsuru var. Alıcı üçün əsas məsələ də bundan sonra başlayır. Şikayət etsin ya yox. Təcrübə göstərir ki, vətəndaşlarımızın əksər halda bundan boyun qaçırır. Naqirə, əgər bugün biz deməsək, sabah eyni halla başqalarının və ya elə bizim və ya sizin yenidən eyni vəziyyətlə rastlaşmağınız mümkündür. Üstəlik elə məhsullar da olur ki, onlar insan sağlamlığı üçün də ciddi təhlükədir. Odur ki, belə məsələ ilə heç vaxt geriyə addım atmaq olmaz. Bu cür hallar demək olar ki, hər birimiz rastlaşmışıq. Aldığımız mal xarab və vaxt keçmiş olur və həmin an nə edəcəyimizi bilmirik. Və ilk ağlımıza gələn onu aldığımız yerə aparıb qaytarmaq olur. Və bu zaman aldığımız marketin sahibi də bunu geri götürməzkən və burada söz-söhbət davadalaş olur ki, və bir şey unutmayaq ki, bunu davadalaş yox, qanunlu yolla da həll etmək mümkündür. İlk olaraq mövzu ilə bağlı şəhərdə kiçik soru keçirdi. Sual isə belə idi. Keyfiyyətsiz mal alanda nə edirsiniz? Qaytarmalıyam. Qaytarmayacaq. İndi durub oyuna dalaşan deyirəm ki. Üstünə qışqırırsan, götürdü, götürdü, götürmədi. Apar, vururam onun başına, deyirəm, ola satdığın şeyi götürürsün. Ərzaq təhlükəsizliyi əhalinin sağlamlığının strateji istiqamətlərindən biridir. Yeni qanunvericilik aktlarının qəbul edilməsi və qanunvericilik aktlarının icrasına nəzarət sahəsində ölkəmizdə son illər əsaslı işlər görülsə də, yenə istər istehsal sahələrində, istərsə də iaşə obyektlərində həyat üçün təhlükəli olan xeyli neqativ hallarla qarşılaşırıq. İnsanlar yanaşılıqdan ya da bilərəkdən bu halların yaranmasının iştirakçısına çevrilirlər. İstehlakçı qanunvericilikdə hansı hüquqlarının olduğunu və bu hüquqların hansı hallarda reallaşdığını biləndə vəziyyət onun xeyrinə həll olunur. İstehlakçı hüquqlarının müdafiəsi haqqında qanunda bir mənalı şəkildə deyir ki, 7-ci bəndində istehlakçı 14 gün ərzində narazılığı ilə bağlı hal olduqda o malın dəyişdirilməsi barədə satıcıya müraciət edə bilər. Doğrudan da onun müraciəti haqlıdırsa, yenisi ilə demək əvəz edilməsi mümkün olmadıqda qaytarılır və müştərinin ödədiyi vəsait ona geri qayıdır. Keyfiyyətsiz qida məhsulları istehsal edənlərin bu işdən vaz keçməmələrinin bir səbəbi bu sahədən kifayət qədər gəlir əldə etmələridir. Yəni, alıcı var ki, onlar da qazanırlar. Həmin məhsulların alıcıları az olsaydı, işbazlar bu işə bu qədər maraq göstərməzdilər. Keyfiyyətsiz qida məhsullarının alıcılarının çox olması isə o deməkdir ki, biz cəmiyyət olaraq, istehlakçı olaraq hələ tam maarifləməmişik. Mövcud qanunvericiliyə görə hər bir istehlakçının malın keyfiyyətinə və təhlükəsizliyinə zəmanət almaq hüququ var. Əgər mala dair zəmanət verilibsə, zəmanət müddəti ərzində
alıcı aldığı malda qüsur aşkar edərsə, o malın dəyişdirilməsini tələb edə bilər, qaytarılmasını tələb edə bilər, aşağı qiymətə malın alışını tələb edə bilər. İqtisadiyyat və Sənaye Nazirliyi yanında anti-insar siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidməti bildirir ki, nəzarət tədbirlərinə baxmayaraq ticarət şəbəkələrində hələ də lazımi keyfiyyət və təhlükəsizlik tələblərinə cavab verməyən, yararlılıq müddəti ötmüş və ya yararlılıq müddəti göstərilməmiş, mənşəyi məlum olmayan malların satılması halları müşahidə edilir və bu səbəbdən istehlakçılar mal alarkən diqqətli olmalıdırlar. İstehlakçının hüquqlarının qorunmasına bağlı bir sıra zəruri tədbirlər görülür. Bununla bağlı həm maarifləndirmə işləri aparılır, eyni zamanda istehlakçının konkret pozulmuş hüquqlarından bağlı müvafiq işlər aparılır. Zəmanət müddəti ərzində mallarda qüsur aşkar olunmasından bağlı dövlət xidmətinə çox sayılı müraciətlər daxil olur. Bu müraciətlərin araşdırılması zamanı mövcud qanunvericinin tərəflərinə uyğun olaraq istehlakçının hüquqlarının müdafiəsi təmin olunur. Dövlət xidməti vətəndaşlardan heç bir tərəddüd etmədən istifadə müddəti ötmüş, keyfiyyətsiz malların satışı halları ilə rastlaşdığıda məlumat verməyə xahiş edir. Onlar həm yazılı qaydada, eyni zamanda dövlət xidmətinin elektron ünvanında, bundan başqa dövlət xidmətində fəaliyyət göstərən qaynar xəttə də müraciət edə bilərlər. Həmin qaynar xətt 498-1501, 498-1504. Standartlaşdırma, Meteorologiya və Patent üzrə Dövlət Komitəsinin şöbə müdiri Mənsin Babayevin sözlərinə görə, keçirilmiş reydlər nəticəsində belə məhsulların çoxu bazardan çıxarılır. Əksər hallarda istehlakçılarımız aldıqları məhsulun kassa qəbzini tələb etmirlər. Sonradan onun keyfiyyətsiz olduğu aşkar olunursa, müəyyən olunursa, əgər kassa qəbzi yoxdursa, biz o şikayəti lazım səviyyədə araşdıra bilmirik. Kassa qəbzi mütləq saxlanılmalıdır ki, sonradan hər hansı bir məhsul haqqında şikayət olarsa, onu araşdırmaq mümkün olsun. Komitə rəsmisi onu da bildirdi ki, aşkar edilən qanun pozuntuları əsasən xarici malların markalanmaması, yeni məhsullarda adların qeyd edilməməsi və saxlama müddəti keçmiş məhsulların satışı ilə bağlıdır. Normativ sənədin tələblərinə standarta uyğun olmayan məhsul istehsalına görə fiziki şəxslər 1500-2000 manat, hüquqi şəxslər 4-5000 manat məbləğində cərimə olunur və bundan yanaşı həmin nöqsanın aradan qaldırılan müddətə qədər həmin məhsulun istehsalı məhdudlaşdırılır, qərarla dayandırılır. Əsas məqsəd əhalinin sağlamlığının qorunmasıdır. Bu baxımdan insanlar arasında maarifləndirmə işləri genişləndirilməlidir. Sahibkar məsuliyyətli, əhali isə diqqətli olmalıdır. Nə salarkən düşünməli və maraqlanmalıyıq, nə alırıq, hansı şirkətin malını alırıq və o mal hansı şəraitə hazırlanıb. Bir az diqqətsiz olsa, şübhəsiz hansısa istehsalçının keyfiyyətsiz məhsulunun qurbanına çevrilmərik. Mürvət Sarlıkoğlu, Sedil Beyvazov, xüsusi olaraq hərəfdə üçün. Bəs bu qapıdan çıxıb və bir daha geri qayıtmayıb. O qızları tapın, hərəfdə qaçan qızların izi ilə. Mağazalara niyə yalnız satıcı qızlar tələb olunur? Və onları bağışlamaq olarmı? Uşaqları küçəyə atan analar haqqında xüsusi reportaj hərəfdədə. Əlbəttə, istehlakçı öz hüququnu bilməlidir. Məhsulun keyfiyyətdən nəzarətə isə ən böyük məsuliyyət sözsüz satıcının üzərinə düşür. O savadlı və məlumatlı olmalıdır. Çünki onun səhvi çox ciddi nəticələri gətirib çıxara bilər. Amma bizim müşahidə etdiyimiz vəziyyətə görə işə götürən üçün əsas satıcının savadı və biliyi yox. Məhz onun cinsidir. Səhv eşitmədiniz. Əminəm ki, siz də satıcı qız tələb olunur elanlarla dəfələrlə üz-üzə gəlmisiniz. Heç görmüsünüzmü haradasa oğlan satıcı tələb olunur yazılsın? Bax elə biz də bunun səbəblərini araşdırmağa çalışmışıq. Satıcı qız tələb olunur, həm də rus dilli olsun. Şəhərdə bu cür elanlara son zamanlar çox tez-tez rast gəlirik. Şəhərin müxtəlif yerlərində, market, restoran və digər obyektlərin qarşısında xüsusilə qadın işçilərin axtarılması ilə bağlı elanlar yəqin ki, sizin də diqqətinizdən yayınmayıb. Niyə məhz qadın işçi? Kişi olsa olmaz. İşə götürənlərin qadınlara olan bu simpatiyasının səbəbi nədir? Bu elanların bəzisində hətta konkret yaş həddi də göstərilir. Məsələn, 18-35 yaş arası. Bəs qadın işçilərə qarşı bu xüsusi diqqət haradandır? Qadınlar hamısı işləyirlər, kişilər qalır işsiz. Kişiləri cəlb eləmək üçün də. Səbəbi çoxdur, amma deyə bilməyəcəm. Yaşlı qadını götürmürlər, cavanı götürürlər. Bugün işə düzəltmə şirkətləri də daha çox gənc və cazibədar qızların ərizələrini qəbul etməyə üstünlük verir. İşçi axtaranlar da firmalara müraciətində bizim gözəl və cavan xanıma ehtiyacımız var deyə bildirirlər. Şəhərdə fəaliyyət göstərən işə düzəltmə şirkətlərindən birinin rəhbəri deyilənləri təsdiqlədi. Daha çox qadın işçi üçün müraciət olduğunu dedi. Amma şirkət rəhbəri bunun düzgün olmadığını da əlavə etdi. Əslində, bugünkü gündə biz heç CV-də şəkili də tələb eləməyə ixtiyarımız yoxdur. İnsan hüquqlarının normalarına zidd olan bir şeydir. Yəni ki, həm gender
baxımı tərəfindən yaş məhdudiyyəti qoymaq ya və yaxud face kontrol eləmək o qədər də düzgün deyil. Ona yəni hər adama, hər işə götürənə başa salmaq olmur. Əgər o adam şəxsi sahibkardırsa deyir ki, mənim tələblərim budur. Sosioloji araşdırmalar göstərir ki, qadınlarda xidmət mədəniyyəti daha yüksək olur və insanlar qadınlarla ünsiyyət qurmağa meyilli olurlar. Qadınlar müştərilərin nazı ilə oynamaq baxımından da məharət sahibidirlər. Müştərilər də qadın işçilərin səhvlərinə göz yumurlar. Kişilər isə müştərilərə yola vermək, daha çox qazanıb az işləmək istəyirlər. Qadın satıcılarda müəyyən bir emansipasiya var, cəzb etmə gücü var və hətta müəyyən mənada hər hansı bir malı müştəriyə tərif edərkən daha peşəkar və daha maraqlı şəkildə bu məsələyə yanaşa bilir. Misal üçün, oğlan satıcılarda bu keyfiyyət yox. Bəzi ekspertlər belə hesab edir ki, mağazalarda yaxud digər xidmət və yaşayış obyektlərində zərif, gözəl xanım satıcının olması müştərini eyni işi görən kişi satıcıdan daha çox cəlb edir. Eləcə də kafe və restoranlarda müştərilərə xanım ofisiantın xidmət etməsini daha çox arzulayırlar. Digər bir qrup isə bu fikirdədir ki, qadın işçini çox işlədib az pul ödəmək imkanı daha çoxdur. Oğlanlardan fərqli olaraq satıcı xanımlar, satıcı qızlar elə də idealı olmurlar. Yəni ailə başçısı deyirlər, əsas gəlir mənbəyi deyirlər. Oğlanlar isə təbii ki, onlara verilən az məvaciblə qane olmurlar və nəticə etibarilə daha yüksək məvacib axtarışında olurlar. Hüquqşünaslar isə deyir ki, bu elanlarla işə cəlb olunan qadınların bir çox hüquqları pozulur. İlk növbədə onlarla əmək müqaviləsi imzalanmır. Bu da əlbəttə iş sahibinin xeyrinədir. İş sahibi bununla vergi ödəmədən yayınır. Müəyyən əmək haqqı ödəyirsə, o əmək haqqından müəyyən ödənişlər eləməlidir. Və əsas o ödənişlərdən yayınmaq üçün işə götürən bir çox hallarda əmək müqaviləsi bağlanır. Burada əsas zərbə kimə dəyir? İşçiyə. Dövlətin müvafiq orqanlarına, çünki ödənişlər olmur. İşçi sabahları müəyyən yaş həddinə, pensiya yaşına çatdıqda sübut eləyə bilmir ki, neçə illər haradasa işləyib. Psixoloqlar hesab edir ki, bunun qadın psixologiyası ilə kişi psixologiyası arasındakı fərqlərlə də bağlılığı var. Problemi şərh edən xanım psixoloq etiraf edir ki, qadınlar əsasən emosional və detallara çox fikir verən olduğundan müştərini cəlb edir. İçəri daxil olanda gözəl, gənc bir qadın əgər bizi qarşılayırsa gülərüz və təbii ki, bizim artıq həmin mağazadan və yaxud həmin şirkətdə müəyyən işləri görməyə və xeyir verməyə şansı şirkətin daha çox olur. Qadınlar vizual cəhətdən insanları cəlb etməyə bacarır, gülər üzlə Öz xidmət sayəsində gender məsələsinin qadınların xeyrinə dəyişməsi prosesi artıq bütün dünya ölkələrində müşahidə olunur. Bu, həm də onlarda idarəçilik bacarığının formalaşmasına gətirib çıxarır. Ən başlıcası, qadınların işlədikləri yerlərdə mədəni mühit olur. Kişilərdə daha çox səbirsiz olurlar. Kişilərin özünə məxsus müəyyən qanunlar var ki, mən bu sözü götürmərəm, bu hərəkəti eləmərəm. Qadınlarda isə bu daha fərqlidir və qadın olan iş yerlərində konflikt daha az olur. Söhbət böyük konfliktlərdən gedir. Daha şən olurlar, daha gülərüz olurlar. Bu baxımdan qadınlara daha çox üstünlük təbii ki, verirlər. Nizami Gəncəvi deyirdi ki, kamil bir palancı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Odur ki, cinsinə asılı olmayaraq, istər kişi olsun, istərsə də qadın, hər bir işi onu bilən və bacaran görsə daha yaxşıdır. Mürvət Salikoğlu, Seydül Veyvazov, xüsusi olaraq hər həftə üçün. Bəs bu qapıdan çıxıb və bir daha geri qayıtmayıb. O qızları tapın, hər həftə qaçan qızların izi ilə. Və onları bağışlamaq olarmı? Uşaqları küçəyə atan analar haqqında xüsusi reportaj hər həftədə. Space-in efirində ilk dəfə Pakistan filmi. Hər şey təsadüfü görüşdən başladı. Amma əsl sevgiyə qarşı çıxanlar da az deyil. Kədər və məhəbbətlə dolu Pakistan filmi. Məhəbbətin yayı. Tezliklə. Da
Daraqda çoxlu saç görməkdən qorxursunuz? Mən artıq qorxmuram. Yeni Pantene Pravi saç dökülməsindən müdafiə kolleksiyasını sunayım. Pantene Pravi formulası saçların kökünə qədər təsir edir və saç dökülməsini 97% qədər azaltmağa kömək edir. Saçlarım kökündən ucuna qədər güclü və gözlə görünən qədər sağlamdır. Pantene sunayım və fərqini özünüz görün. Pantene. Kefri Plus. Maksimal müdafiə üçün əla hopdurma qatına malik nazik gündəlik bezlər. Kefri Plus. Nazilik üstəgəl əla müdafiə. Sübut olunmuşdu ki, gastrit və xora xəstəliyinin əsas səbəbi Helicobacter pylori bakteriyasıdır. Antibakterial preparat Denol infeksiyanı aradan qaldırır və mədənin zədələnmiş selikli qişasının sağalmasına kömək edir. Denol, gastrit və xoradan antibakterial müdafiə. Bəlkə gedək saçlarımızı boyadaq. Keçən dəfədən 2 ay keçib. Mənim ehtiyacım yoxdur. Saçlarını mənsiz boyamısan. Heç nə eləməmişəm. Demək olar heç nə. Yeni göy üzüm və soflorlu Lipiti Marsilya şampunu boyamış saçları möhkəmləndirir və onların rəngini qoruyur. Lipiti Marsilya, təbii ol. Yuyucu toz izləri. Bəzən yuyucu toz parçaya izlər sala bilər. Ancaq Los Gel konsentratda bu belə olmur. O, yuyucu tozdan daha təsirli olaraq birbaşa ləkəyə təsir göstərir və düz liflərə qədər təmizləyir. Heç bir iz salmadan. Los Gel, ləkələr sizi dayandırmayacaq. Sir, biz Twix'in sağ çubuğunu hazırlayırıq. Bizdə şokolad, peçenillə karamelə şaguli axıdılır. Bəlkə qonşu fabriklə birləşək? Axı onlarda da şokolad şaguli axıdılır. Şaguli yox. Yuxarıdan aşağı. Twix, hər ikisinin dadına bax. Və kimin tərəfində olduğunu seç. Mən iclasa gedirəm. Ataya qulaq asın. Ata. Ata, bəs sən hansısa bir arzun var? Var. Arzuluyuram ki, yaxşı yiyəsiz və uzanıb yatasız. Onda ana kimi pişirməyə bacar. Ala götür. Arzularsa böyük olmalıdır. Mayonez miçdaxa zəngi. Zəmanətli, dadlı nəticə. Problem daim xoşa gəlməz əlamətlərlə özünü yada saldıqda və sən ondan azad olduğunu hesab etdikdə, o yenidən meydana çıxır. Göbələk xəstəliyi səni hər an təqib edir. Fimafusin şamları. Yalnız yerli, tez və təhlükəsiz təsir göstərir ki, göbələk xəstəliyi sizi narahat etməsin. Fimafusin, göbələk xəstəliyinin effektiv müalicəsi. Əsl əyləncə üçün dostlar lazımdır. Pivə və əlbəttə ki pul. Xırdalanan inanılmaz aksiya. Qapaq altında nağd pul. 1.5 və ya 2.5 litrlik aksiya etiketi olan xırdalan pivəsini al və nağd pulu qapağın altında tap. Xırdalan iç, nağd pulu qapağın altında axtar. Dəhşətdir, dəhşət əyləncəlidir. Johnson's Baby şampunu göz yaşı yox formulu ilə gözləri yandırmır və çimməni oyuna çevirir. Saçlar rahat daranır və parlaq, həm də elə yumuşaq olur ki. Johnson's Baby, həmişə çimmədən daha artıq. Ariel istehsalçısından, Lenor paltar yumuşaldıcısı. Bu jaketdən daha artıqdır, təravətli və yumuşaqdır, tam mən istəyən kimi. Yuyucu tozunun üzərinə Lenor paltar yumuşaldıcısını əlavə edin. Mükəmməl təravət və yumuşaqlıqdan zövq alın. Bunu o yuyur, Lenor camaşır yumadan daha artıqı. Təhlükəli xəbər var. İki nəfər qaçıb. Böyük və balaca. Onları mütləq ələ keçirməliyik. Ehtiyatlı olun. Onlar kriminal dərəcədə şokoladlıdırlar. Qırmızı, səncə bizi tapacaqlar? Heç vaxt. Onların izi ilə get. Sayta daxil ol. Tap və qazan. M&M's. Onları hər yerdə yemək istəyirsən. Bu qapıdan çıxıb və bir daha geri qayıtmayıb. O qızları tapın. Hər həftə qaçan qızların izi ilə. Və onları bağışlamaq olarmı? Uşaqları küçəyə atan analar haqqında xüsusi reportaj. Hər həftədə. Tam bütöv bir həftə biz Space TV olaraq çox ciddi hadisənin araşdırılmasına vaxt ayırdıq. Bir neçə qızın qısa fasilələrlə yoxa çıxması hamını şoka salmışdı. Düzdür. Onlardan bəzilərini hüquq mühafizə orqanları tez bir zamanda sağ-salamat axtarıb tapdı. Amma 13 yaşlı Səmadan hələ də bir xəbər yoxdur. Həmkarım Pərvin İsmailova bu həftəni bu gənc qızcığazın ailəsinin yanında keçirdib. Ailənin keçirdiyi o ağır stresi və narahatlığı onlarla birgə yaşayıb. Gecə gündüz demədən Səmanın yoxa çıxması səbəblərini araşdırıb. Ümid edirəm ki, onun bu araşdırmaları hüquq mühafizə orqanlarında işinə kömək olacaq. Araşdırmamıza gecə saatlarından başladıq. Küçələri qarış-qarış gəzdik. Səmanın şəklini görən kimi tanıyıram deyənlər də oldu. Tanıyırdım bu qızı. Səma.
8 cədə oxuyurum. Hər gün mən baxıram. Yazıq anası da o şiştəz olur. Amma harçı görmüşəm belə. Sevindik. Amma soruşanda ki, Səmanı 17 gündə görən olubmu? Hər kəs boynunu büktü. Yox. Televizorda bir gündürə göstərir Səma. Hə, yox. Bəlkə görəsiz, bəlkə haradasın. Yox. Görməmişəm. Görməmişsiniz. Yox. Vallahi görmüşəm. Görməmişsiniz. Yox, görməmişik. Görsək, məlumat verəm. Uşağın siması adamın yadında qalır. İnşallah bu olsa mütləq sizə xəbər edərəm. Səmanın yaşadığı ünvanın da yaxınlığında bir xeyli ətrafı müşahidə etdik. Evlərinin işığı hələ də yanırdı. Kamerasız, mikrofonsuz Səmanın gözü yolda qalan anasına baş çəkdik. Bir neçə saat bu ünvanda olduq. Anası ilə bir qədər həmsöhbət olduq. Düzdür, kamera qarşısına çıxmaq istəməsə də bəzi maraqlı məlumatlar əldə edə bildik. Bu barədə bir qədər sonra danışacağıq. Bu qaranlıq gecələrdə nələrlə qarşılaşmadıq? Səmanın sorağı ilə haralara getdik? Kimlərlə qarşılaşdıq? Bunları efirə yayımlamağı da rəva bilmədik. Hər dəfə də yanlışlıq olsun. Tək ki, belə yerlərdə Səmanı görməyək. Bu balaca qız axı hardadır? Səhərə qədər axtarışlar davam etdi. Təəssüf, amma gecədən başlayan araşdırmamız bir sıra qaranlıq qalan məqamları üzə çıxardı. Səma evdən öz istəyi ilə çıxmayıb. Onu gəlib aparıblar. Apardığımız araşdırmaların nəticəsində bir fakt ortaya çıxır Səma Məmmədova. Axırıncı dəfə bu ünvandan tək çıxmayıb. Onun yanında bir sarışın qız da olub. Bu qız kimdir? Onu tanıyan varmı? Səma evdən çıxanda binada yaşayan bəzi sakinlər onu görüb. İstintaqdan çəkinən bu xanımlar deyir ki, sentyabrın ikisində həmin qız pilləkənlərdə Səmanı gözləyib. Onların sözlərinə görə qızın saçları çiyinlərinə tökülmüş sarı, qıvrının bənizi isə ağ imiş. Səma qaçaraq qonşularının birindən bir manat pul istəyib. Bu pulu alaraq həmin qızla yaşadığı ünvandan ayrılıb. Hadisədən sonra onu parkın ərazisində görüblər. Şahidlərin sözlərinə görə Səma Məmmədova axırıncı dəfə məhz bu parkda olub. Hansı ki, onların evlərinə cəmi 100 metr yaxın məsafədə olan bir parkda. Bu bir həqiqətdirmi, yoxsa fərziyə? Bunu biz özümüz də bilmirik. Amma deyilənlərə görə Səma Məmmədova itkin düşməmişdə bir neçə gün əvvəl məhz bu parkda olub və bir xanımla görüşüb. Xanım ona səndən gözəl aktris olar deyib. Həmin qadının sarışın qızı xalası olduğu iddia edilir. Səmanın anası danışır ki, sözgədən naməlum qız onlara hərdən gəlirmiş. Qapının astanasında durub qızı gözləyirmiş. Eynən sentyabrın ikisində olduğu kimi. Hüsniyə xanım onun biraz oğlan xasiyyətli, biraz da dikbaş qız olduğunu deyir. Mən bütün gün fikirləşirəm, bu işgəncə verirlər, o sigaretlə yandırırlar, o alışdırırlar. Mən belə fikirləşirəm, bütün gün rəyimdə onu fikirləşirəm. Elə bu səbəbdən imiş ki, Səmanın məktəbdə başqa dostları yoxmuş. Səmanın təhsil aldığı 13 taylı orta məktəbdən isə bildirilir ki, Səma dərs müddətində heç bir uşağa qaynayıb qarışmayıb. Hər kəsdən kənarda gəzib. Tənəffüs zamanı isə yalnız onun məşğuliyyəti pəncərədən dayanıb çölə baxmaq olub. Özünə qapanan, özü ilə də indi öz aləmində olan bir uşaq olubdu. Onun ancaq biz də məktəb vaxtı olsaydı daha 3 ay keçib üstə may ayından gedib 3 ay yarımda bu uşağı biz görmüş. Məktəbin psixoloqu dəfələrlə depressiyada olan Səmanı bu durumdan xilas etməyə çalışıb. Biz öz pedagoji praktikamızla bağlı biz onu bir qapalı şəkildə, yəni söhbətlər edirdik ki, belə olmaz, şagirdsən, şagird qaydasına əməl eləmək lazımdır. Mədəmin dururdu, gəlib öyrümə girir, deyir, qorxurdu gecə. 16 gündə, 17 gündə dəyicə qalar, qala bilməz bu aç kimdən dəyicə. Səma ilə bu qızın tanışlığına gəlincə isə Səma arada bir kanki sürmək üçün stadiona gedirmiş. Bura ona anası aparılmış. Həmin qızla da orada tanış olub. 20 yaş olduğunu deyən qızın kimliyi isə hələ də qapalıdır. Amma Səmanın anası deyir ki, 20-dən çox uşağın içərisində o qız yalnız Səmanı seçib, onunla dost olmağa çalışırmış. O qızın günahına gəldik, amma mənə Allah onun bəlasını verdi. Bugün Səmagilin ünvanına baş çəkərkən onun anasını pərişan və bitib tükənmiş gördük. Olduqca ümitsiz. İnsanlar bu boyda zalimlaşırmı? Bir adam onu görmürmü? Nə zaman əslində hamının əlində telefon var, hamının hər yerdə qaynar xət var. Onlar bilmirsən ki, dedim mən qapıda. Uşaq ki, evini tanıyırsın, qayıtda qalır da. Avtobasqala o uşaq, haram tanımasa da avtobasqala kəsdələr, o uşaq deyəcək bizim evimiz hardadır. Qurağı tanımasa avtobasqala tanıyacaqdır, deyəcək bizim evimiz bu deyə olmuşdur buradır. Gəlsinlər, asınlar. Lafı öldürübsə, belə bastırıbsa, desin ki, bu olan yerə bastırmışam da bilməmişəm, vurmuşam, öldürmüşəm, bastırmışam. Mən ona iş də şey eləmərəm, mən onu hökumətə də vermərəm, mən uşağımı çıxarıb götürüm. Bir yolu bilərəm, mən uşağım yoxdur. Məzlum ananın bu fikirə gəlməsi isə heç də səbəbsiz deyil. Danışır ki, Səma yuxa çıxandan sonra cəmi bir neçə dəfə divanda oturduğu yerdə yuxulayıb.
O zaman da Sema'nın anasını çağıran, feryat eden, ağlayan görüp deyir ki menden kömek istiyirdi. Benim şahım gelsin bıraksın kapıma, ne istiyse onu da veririm. Gelsin bıraksın kapıma. Vermeremse 5 gün sonra yine eliye. Eğer o dediğini adrese, o dediği ünvala ben onu göndermesem. 5 gün sonra yine eliye ama getirsin şahımı versin. Benim arzum odur ki o uşaqdan tezliyle bir şad haber gelsin. Uşaq tapsın gelsin, anasın, kohum evladı, hamızı sevindirsin, bir kilo konfet alın paylayın. Ümid qələbənin yarısı, bəzənsə hamısıdır. Bu məqamda ümid kəsilməz, Tanrıdan üzülməz deyiblər. Hər birimiz səfərbərik. Səmanın tapılması üçün bütün güc strukturları, o cümlədən Azərbaycan mətbuatı səfərbərdir. Hələ gecəsini günüzünə qatan hər günün əməkdaşlarını demirəm. Buradan bir daha səslənirik. Səmanı görənlər, onun yerini bilənlər qorxub çəkinməyin. Onunla bağlı xoş xəbəri gətirəcək olan şəxsi onun bu məzlum anası müdafiə edəcək. Bitib tükənmiş bu qadına yazığınız gəlsin. O sizin yolunuzu gözləyir. Bu şəkillərə diqqətlə baxın. Son iki həftənin ən dəhşətli mənzərəsi. Hər gün xəbərlər xidmətinə edilmiş müraciətlər. Hansı ki itmiş qızlarla bağlı. Onların ən böyüğünün 18 yaşı var. Talihlərinin necə olmasına gəlincə isə mövzumuzu davam etdirəcəyik. Növbəti həftə. Pərvin İsmailova, Nurlan Əlməmmədov, Seydül Veybazov, Səbuh Zülfəliyev, Space. Onları bağışlamaq olarmı? Uşaqları küçəyə atan analar haqqında xüsusi reportaj hər həftədə. Biz də arzuluyuruq ki, tezliklə Səma inşallah tapılar və onun ailəsinin bu acı günləri sona çatar və hər halda biz bu mövzunu növbəti həftə gündəmdə saxlayacaq, nəzarətdə saxlayacaq. Bu hadisənin süjet xətti, yəni bu Səmanın itkin düşməsinin süjet xətti Azərbaycan Sovet kinosunun məşhur bir belə bir kinosu var idi. O qızı tapın, onun sanki onun süjet xəttinə oxşayır və daha bir bizim bir məşhur kinomuz var idi, onu bağışlamaq olarmı? Amma biz bu dəfə deyirik ki, onları bağışlamaq olarmı? Anonsa məhz bu cümləni yazmağa qərar aldım. Əlbəttə, sizin əksəriyyətinizin bu suala necə cavab verəcəyini mən bilirəm. Çox həssas və ağırlı mövzudur. Uşaqları küçəyə atan analar haqqında mən şəxsən hər hansı şərh verə bilmərəm. Çünki mən ümumiyyətlə həmin qadına ana deyilməsinin əleyhinəyəm. Hər halda bu mənim mövqeyimdir. Famil Fərhadoğlu isə bu məsələ ilə bağlı bir çox insanın, mütəxəssisin, ziyanının, elə anaların mövqeyini öyrənib. Beləliklə, hər həftənin xüsusi araşdırması. Türkiyənin Bodrum sahillərində cansız bədəni ilə tapılan Aylan Kurdi məsələsi ilə bütün dünyanın diqqəti təkrar şok hüquqlarının pozulmasına yönəldi. Bu həssas məsələdən sonra hətta bəzi Avropa və dünyanın böyük dövlətləri miqrantlara qarşı siyasətini dəyişdi. Diqqətlərin yönəldiyi, hamını göz yaşlarına boğan bu hadisənin gündəmə gəldiyi ərəfədə təəssüf ki, elə analar da tapılır ki, bir yaşlı qız övladını çantada küçəyə atmağa hazırdır. İndi tapılan uşaq bir saylı körpələr evinə təhvil verilir. Uşaqlar bizim gələcəyimizdir deyiblər. Elə ailələr var ki, övlad həsrəti ilə illərlə alışıb yanır. Təkcə övladının olması üçün canından belə keçməyə hazırdır. Dırnaq arası ilə valideynlər, xüsusilə analar var ki, övladına qayğı, nəvaziş göstərmək əvəzi onu zibilliyə və yaxud da küçəyə atırlar. Bir saylı körpələr evinin baş həkimi günahdan doğulan belə günahsız körpələrin olduğunu bildirir. Onun sözlərinə görə işlədiyi illər ərzində belə hallara çox şahidlik edib. Övladını küçələrə atan isə ən çox dırnaq arası analardır. Uşaqlar küçədə, blokda, zibil yeşiyində hər bir tərəfdə uşaqları atırlar. Lab yeni doğulmuş uşaqlar olur. Uşaq hətta bizə gəlib çatanda baxırıq ki, bir həkim tibbi nöqteyi nəzərdən baxırıq ki, uşaqlar 2 saat, yəni 1 saat, saat yarım öncə dünyaya gəlmiş uşaqlardır. Göbək üstündə olan uşaqlar olur. Küçədə tapılan uşaqların heç də hamısının şansları gətirmir. Acı həqiqət də olsa bu körpələrdən həyatını itirənlər də çox olur. Çox zəif doğulmuş, 1 kilo 200 uşaq idi. Bizim qapının ağzına qoymuşdular. Zvanoku vurub getmişdilər, zəngi vurub getmişdilər. Biz onu götürüb içəri gətirəndə uşaq çox aqanal bir vəziyyətdə idi. Təcili yardımı çağırdıq. Çox sağ olsun, xoşbəxtlikdən təcili yardım çox gözləmədiyimiz bir anda yetişdi. Çox tezliklə gəldilər. Təcili yardım içəri girəndə artıq uşaq 2 dəfə ağzını açıb yumdu. Olur, belə hallarda olur. Dövlət tərəfindən kimsəsiz uşaqlara qayğı olsa da, körpələr evlərinə böyük diqqət göstərilsə də bu uşaqların doğma ana qayğısına, ata nəvazişinə çox ehtiyacları var. 30 ildən çoxdur körpələr evində tərbiyəçi çalışan Gülçöhrə Ağayevanın sözlərinə görə, kimsəsiz uşaqlara ürəyi, analıq hisslərinə sahib olmayan biri baxa bilməz. Başqaları tərəfindən qayğı görən körpələrin gözlərində olan təbəssümün altında isə kədər dayanır. Bir onu deyə bilərəm ki, bu uşaqlara nə qədər biz qayğı göstərsək də, nə qədər yeməkləri, içməkləri,
Nə diqqət yetirsək də geyimlərinə, görürsünüz ki, bunların hər şeyləri var. Amma tək bir şeyləri çatışmır. Ana qayğısı, ata nəvazişi. Onu da heç nə əvəz eləyə bilməz. Çünki biz nə qədər bunlar şən əhval ruhiyyədə də olsa, siz onlara bir baxın, onların gözlərinin dərinliyində kədər var. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsində uşaqların atılma səbəbi ilə bağlı araşdırma aparılıb. Məlum olub ki, əsas səbəblər qeyri-qanuni nikah və ya dünyaya gələn uşaqların şikəstliyidir. Qeyri-qanuni nikahdan uşaq doğan qadın cəmiyyətdə qınaq obyekti olmağından ehtiyatlanır. Buna görə də uşaqdan canını qurtarmaq fikrinə düşür. Çarəni uşağa atmaqda görür. Yaxud körpənin şikəstliyini görən bəzi valideynlər utanc hissi keçirir və övladlarından imtina yolunu seçirlər. Ancaq səbəbindən asılı olmayaraq uşaqların küçəyə atılması insanlığa sığmayan hərəkətdir. 2015-ci ildə artıq bir neçə dəfədir ki, belə hadisə baş verib. Komitənin təmsilçisi Vəsilə xanım deyir ki, bu cür uşaqları küçəyə atmaqdansa dövlətə və körpələr evinə vermək ən doğru seçim olar. Əlav qeyri-qanuni yollandı olsa, bu uşaq dünyaya gəlibsə, bu uşaq atılmamalıdır. Ən uzağı bu uşağı aparıb hansısa bir dövlət uşaq müəssisəsinə təhvil vermək olar. Nəinki bu uşağı çölün ortasında, küçənin ortasında və yaxud da zibil qutusuna atmaqla onun həyatını təhlükə altında qoymaq. Övlad qadın-kişi münasibətləri nəticəsində doğulur. Ona görə də problem bu ikilinin bir-birinə münasibətinə, cəmiyyətin bu məsələyə yanaşmasına sıx bağlıdır. Uşaqlara ən çox anaların atmasının isə bir sıra səbəbləri var. Ana psixoloji baxımdan hazır olmalıdır. Hazır olduqdan sonra ana olmağa, ondan, artıq ondan sonra ana olmalıdır. Daha çox atılmış uşaqlar vətəndaş nicahından qeyri-qanuni olan uşaqlardır. Belə gənclər ailənin razılığı olmadan, ailə qurulduqdan sonra öz maddi durumları və yaxud da ki, aralarında olan hər hansı anlaşılmazlıq üzündən övladlarını atırlar. Dində cənnət anaların ayaqları altında olduğu buyurulur. Analıq hissi isə İslamda ən müqəddəs duyğulardandır. Öz övladına sahib çıxa bilməyənləri isə böyük cəza gözləyir. Bu günləri Allahın əmanəti olaraq, övlad əgər Allahın əmanəti Peyğəmbərin təbirinlə desək, Allahın əmanətidirsə, bu əmanətə xəyanət eləyən insanlar həm dünyada cəzalanacaqlar, həm axirətdə Allah təala bunları odla, əbədi odla müjdələndirəcək. İslamda olduğu kimi qanunda da bu cür hissini itirən valideynlərə qarşı cəza tədbirləri nəzərdə tutulur. Körpələrin hüquqları həm Azərbaycan qanunları və eləcə də beynəlxalq uşaq konvensiyaları ilə qorunduğu üçün övladını atan valideynlərin bu dırnaq arası əməlləri cavabsız qalmır. O hesab eləmir də, fikirləşir ki, məsələn, anadır ya da atadır, uşağı qoyursa sahibsiz, fikirləşir ki, kimsə gəlib götürəcək. Əslində, bəli, burada uşaq dünyasını dəyişirsə və xəsarət alırsa, bu cinayət təkibi yaradır və orada sanksiyada həbs də nəzərdə tutulmuşdur. İnkişaf etmiş bəzi ölkələrdə dünyaya uşaq gətirən valideyn ondan imtina etmək niyyətinə düşərsə, bunun üçün onlara müvafiq şərait yaradılıb. Belə valideyn yaxınlıqda istənilən tibb məntəqəsinə heç bir prosedur keçmədən və məxfilik qorunmaq şərti ilə uşağını təhvil verə bilər. Bunun üçün tibb məntəqələrinin yaxınlığında baby boxlar, yəni uşaq qutuları yerləşdirilir. Uşağını qutuya qoyandan sonra isə avtomatik olaraq pəncərə bağlanır. Bu zaman 2 dəqiqə ərzində sinalizasiya işə düşür. Dərhal tibbi heyət gəlib uşağı götürür. İstənilən halda övladı atmaq çarə deyil. Axı onlar bizim gələcəyimizdir. Famil Fərhadoğlu, Royal Muğanlı, xüsusi olaraq hər həftə üçün. Bəli, biz bunu da gördük. Uşaq qutusu nə qədər acınacaqlı olsa bu bir faktdır. Qadınlar o qədər müxtəlifdirlər ki, kişilər kimi. Yaxşısı da var, pis də var, möcüzəvisi də var, dəhşətlisi də. Amma bütün bunlara baxmayaraq, onların varlığından biz çox məmnunuq. Əminəm ki, bu yol verilməz addımı atacaq, barmaqla sayılacaq qədər xanımımız var. Odur ki, xanımlarımızı qoruyaq və belə materiallar yalnız və yalnız yaxşı anaların nə qədər əvəz olmaz olduğunu bir daha ispatlayır. Beləliklə, hər həftə öz vaxtını başa vurdu və təxminən bir neçə dəqiqə sonra siz Sənət Səbərin həftə sonu görüşünü izləyəcəksiniz. Bu dəfəki qonaq xalq şairi Zəlimxan Yaqubdur. O uzun müddətdir, xəstədir və müalicə olunur və əminəm ki, onun sənətini sevənlər mütləq bu verilişi izləyəcəklər. Mən isə sizinlə sağollaşıram, salamat qalın.